Dövlət Təhlükəsizlik Xidməti transgenderlərə qarşı yönəlmiş nifrət çağırışı ilə bağlı kollektiv şikayətə baxmaqdan imtina edib. DTX bunu Azərbaycan qanunvericiliyində sosial qrupların dəqiq təsvir edilməməsi ilə əsaslandırıb. Bu o deməkdir ki, transgenderlər qanunvericilikdə ayrıca qrup kimi qeyd edilməyib, LGBTQ plüslər isə sosial qruplara daxil deyil. Bəs bu, DTX-nın araşdırma aparmamağı üçün bəhanə sayıla bilərmi? Azərbaycan qanunvericiliyində boşluq var, yoxsa bu idarəçilik problemidir? İzah edirik. İlin əvvəlindən ölkədə LGBTQ plüslərə qarşı ard-arda hücumlar baş verib. Təkcə bu ilin may və iyun aylarında ondan çox hücum qeyd alınıb. Beynəlxalq İnsan Hüquqları Təşkilatları, İLGA Avropa, Norveç Helsinki Komitəsi, Vətəndaş Hüquqları Müdafiəçiləri və başqa bir neçə təşkilat bəyanat yayıb və onlar hökumətin bu hücumları ədalətli araşdırmasını tələb edib. Bəs DTX bunu niyə araşdırmır və qurumun əsaslandırması nə qədər hüquqidir? Hüquqşünas Yalçın İmanov deyir ki, sosial qrup anlayışı dəqiq müəyyən olunmadığından bu rəsmi qurumlara manipulyasiya etmə imkanı yaradır. Əslində isə Cinayət Məcəlləsinin 283-cü milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınması maddəsi nifrət çağırışları ilə bağlı cinayət işinin açılmasına əsas ola bilər. LGBTQ plüslərə qarşı mütəmadi hücumların edildiyi və təqiblərin araşdırılmadığı ölkədə bu icma necə yaşayır? Gender aktivisti Seymur Nazar hesab edir ki, Azərbaycan transgenderlərin yaşaması üçün təhlükəli ölkədir. Digər dövlət mühafizə orqanları əsas qrupların təhlükəsizliyinin təmin olunması üçün heç bir tədbir görmürsə, bu artıq həm də onların birbaşa məsuliyyətidir ki, onların da digər qruplar kimi təhlükəsizliyi təmin olunmalıdır və rahat şəkildə öz həyatını və fəaliyyətini davam etdirməlidirlər. Nifrət çağırışları, hücumlar, dövlət qurumlarının müdaxiləsizliyi fonunda Azərbaycanda LGBTQ plüslərin problemləri necə işıqlandırılır? Azərbaycanda insan hüquqlarının müdafiəsi ilə məşğul olan ombudsmanın nə illik, nə də tematik hesabatlarında LGBTQ plüslərin problemləri qeyd olunmur. Eyni zamanda LGBTQ plüslərin öldürülməsi, onlara qarşı zorakı münasibətlə bağlı dövlət səviyyəsində statistika aparılmadığından ölkədə real vəziyyəti qiymətləndirmək, müqayisə aparmaq demək olar ki, mümkünsüzdür. Yalnız ABŞ Dövlət Departamentinin illik hesabatlarında hər il bu məsələyə toxunulur. Məsələn, 2020-ci ilə aid olan son hesabatda deyilir ki, Azərbaycanda cinsi kimliyinə görə insanlara qarşı polis zorakılığı ilə müşahidə olunan çoxsaylı insident yaşansa da, hüquq mühafizə orqanları bu kimi halların baş verməsinə məsul olanlarla bağlı nə araşdırma aparıb, nə də onları cəzalandırıb. Milli Məclisin gündəliyində isə bu mövzular demək olar ki, müzakirəyə çıxarılmır. İstənilən bir problem hansı halda Milli Məclisdə müzakirəyə çıxarıla bilər? Ümumiyyətlə, Azərbaycanda yaxın zamanda LGBTQ plüslərlə bağlı qanun qəbul oluna bilərmi? Deputat Razı Nurullayev yaxın zamanda belə bir qanunun qəbul edilməsini mümkünsüz hesab edir. O bunu həm cəmiyyətin belə bir qanuna hazır olmaması, həm də İslam dini ilə əlaqələndirib. Bu məsələ ilə bağlı danışanın özünü belə daşqalaq eləyərlər. Mən belə düşünürəm. Yəni, o açığı, deyim ki, mənim də düşüncə tərzindən kənar bir məsələdir. Mən də belə məsələləri nə müzakirə etməyə hazıram, nə də ki, qəbul olunmasına hazıram, nə də ki, cəmiyyətimiz buna hazırdır. Bu bizim üçün çox yaddır hələ. Bunun üçün gərək çox təfəkkürlər dəyişsin. Bizim cəmiyyət buna hazır deyil, həm də ki, biz o biri cəmiyyətlərdən fərqli olaraq müsəlman toplumuyuq. Bu müsəlman cəmiyyət, İslam cəmiyyətidir. İslamda isə bunlar qəbul olunan hallar deyil. Hüquqşünas Yalçın İmanov da Milli Məclisdə belə bir müzakirənin aparılmasının praktik cəhətdən mümkün olmadığını deyir. Gender aktivisti Seymur Nazar isə rəsmi qurumların hərəkətsizliyinin ölkədə transfobiyanın və homofobiyanın artmağına səbəb olacağından narahatdır. Lezbiyan, gay, trans və interseks birliyi ILC-nin hesabatlarına görə son 5 ildir ki, Azərbaycan Avropada ən homofob ölkədir və LGBTQ plüslərin yaşaması üçün ən pis ölkələr sırasında yer alır.